Tərtər rayonunda həyat yoldaşını qısqanclıq zəminində bıçaqlayan 32 yaşlı Sona Quliyevanın məhkəməsi başa çatıb. Xəbər Studiya xəbər verir ki, Gəncə Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə Sona Quliyeva Cinayət Məcəlləsinin qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə təqsirləndirilib. Bildirilib ki, bu ilin martında Tərtərin kəndlərindən birində yaşayan qadın həyat yoldaşının telefonda başqa qadınla yazışmasını görüb. Bundan əsəbləşən Sona Quliyeva həyat yoldaşına etiraz edib. Nəticədə tərəflər arasında münaqişə baş verib. Bu zaman 32 yaşlı qadın bıçaq götürərək ərinə zərbə endirib. Ağır xəsarət alan kişi xəstəxanaya yerləşdirilib və onun həyatı xilas edilib.